Herkese salam dostlar. Bugün Minecraft Ancient City Hardcore modunda hayatta kalmanın ikinci bölümündeyiz. Kanala like atmağı, abone olmağı unutmayın dostlar. Ve videoların devamını istəyirsinizsə yorumlarda yazabilirsiniz. Deməli keçən bölüm çox da bir şey eləməmişdik, yəni gəlişim üçün. Buraları bir gəzək. Həmçinin də acam. Yemək də lazımdır parlayan meyvələrdən. Buralarda bax sandıq var. Qabaqlara gedək baxaq. Biraz yavaş-yavaş getməliyəm. Hər an bu tetikləyici birdən hərəkət eləyə bilər. Onda da Warmant canlanar. Onda da füsədə. Deməli, buradan bura tullana bilməyəcəm. Canım da xeyli azaldı. Mən şimdi yemək tapmadım. Buralarda sandıq heç yoxdur. Yavaş-yavaş gedək. Sucuk tıkırdadı. Aha, üst tərəfdə gördüyünüz kimi parlayan meyvələr var. Bunlardan yeməyə çalışacağıq. Ha, burada lav var. Deməli, buranın girişində nəsə var? Dayan bir dəqiqə. Səhv gəldi. Aha, buradan gir. Ooo, sucuk sensörü yükləndi. Mənim bir dəqiqə. Qazmanı götürüm. Bunu qırım. Hop, sinsilik gəlişimini elədik dostlar. Deməli 15 dənə kitab var, 31 dənə kömür var, musiqi seti var və parlayan meyvələr. Şükür. Bunları da tapırdım. Bunları yiyeyim. Və yavaş-yavaş buradan keçim. Çox da canımı yəni doldurmur. Ya az doldurur. Baxaq görək digər yerlərdə nə var. Hemen burada daldım ya. Bunu qırım. Bəli. Deməli, buradakı sandığı aldıq. Bax, burada nəsə var, sandıq başqa. O tərəfə də gedək, baxaq nəsə var. Çünki gəlişim eləməliyik. Buralarda. Aha, orada da sandıq var dostlar. Yenə də buradan eyni üsuldan gedirik. Və yenə tetikləyici var burada. Buradan da yavaşça ayda gəlib deyəsən. Yavaş-yavaş sandığı açırıq. Yenilənmə iksiri var. Bir xeyli yenilənmə. Elmas çapı var. Bu elmas parça 1'ə 4. Nə qədər də yenilənmə iksiri var. Bunları biraz envanterə qoyaq. Bura lazımdır çünki bizə. Bu nədir? Ad etiketidir. Büyülü kitabda nə var? Qoruma 4. Qoruma 4'ün olması mükəmməldir. Aha, qabaqda da bir dənə sandıq var. Oradan ora. Bəli, baxaq. Ooo, Omex parçası var və yenə də yemək var. Yaxşıdır, bu isim etiketləri var 3 dənə. Koş zırh süləməsi var. Yankı parçacığı var və 37 dənə kömürümüz var. O ikinci sandıqda bax nələr var. Ooo, elmas bağlanma lanəti var. Soluq var 9 dənə. Yenə də kömür. Qayış var. Bu qoruma 4 var. İndi biz burada nə yatmadıq? Çubuq lazım deyil. Qanimet var. Çevik gizlilik var. Bunlardan da nəsə götürməliyik. Biz bu iksir təcrübəsini ataq yerə. 3 dənə disk parçası var. İndi nə ata bilərik buradan? İndi bu envanterə gələk, bu büyünü istifadə edək. Adı nədir? Hə, bunu belə yerə ata və bir iksirimiz oldu. Bunlardan da bu yünü götürək. 3 dənədir onsuz. Başqa digər yerlərdə nəsə var? Məsələn, biz buradan gəlmişdik, düzdür? Yəni burada da çox qəşəng irəlilədik. Dəyməsəydik, canımız yetməsəydi, biraz yemək yiyək. Bax, mən dəmir dövrlə tez keçməliyim. Bu nədir? Hə, heç nədir. Deməli, buralardan da belə ətrafdan yavaş-yavaş keçək. Elimizdə balta. Hə, elə bildim, bu sandıqdır. Buradakı, yəni, yeməyi çox da lazım deyil. Usta, az da olsa, yəni, bizi doyurur da. Lazım deyil, biraz da yiyeyim. Biraz da sandıq axtarışı lazımdır mənə.
Sən baxın, buralara nəsə bir yerə oxşuyur. Bax, burada sandıq. Hə, bu gəldiyimiz yer idi. Hə, yuxarıya çıxmışdıq keçən bölüm. İzləməyibsə birinci bölümü izləmənizi tövsiyə edirəm. Əlimdə qılınc. Yavaş-yavaş irəliləyək. O biri yerə, gəldiyimiz yerə. Buradan bir əylə. Hiss eləməsin. Yəni, çox sinsilikdir də buradakı. O görəvi də almışıq. Yeməyimizi də yeyək. Canımız yenə də dolsun. Bir dənə vorban çıxsa, bizi bir vuruşa aparır. Buralara gedək, baxaq, burada sandıq var. Biraz yəni buradakı... Mən zırx geymədim. Elmas bağlama laneti. Qoruma 4. Qoruma 4'ü geyinək. Burada. Buradakı şamlardır. Bu yoldan gəlmişdik. Deməli, əylək. Şam. Yansın, tez ol. Çox belə sürətlə getdik deyə belə oldu. Yox, gözləyək. Aha, qutardı. Bax, mən bilirsiniz nə deyirdim? Bu qabaqdakı yeri görürsünüz. Elmas. Elmas var. Amma ki, təəssüflər olsun ki, mənim dəmirim yoxdur. Mən dəmir tapmalıyam. Dəmiri də hardan tapa bilərəm? Ayda, bu yenə gəlir, gedir. Gəlmə, vorban, canlanma. Canlanma, vorban. Redstone da var orada. Yəni, redstone halarda lazım deyil bizə. Baxın, burada kütüklər var. Biraz gəlişə bilərik bu odunları götürək. Bilirsiniz necədir burada? Buradan yuxarı çıxın. Baxın, burada da nəsə var, yoxsa... Bu gəldiyimiz yoldur. Hə. Buralar. Burada necə heç nə yoxdur. Elə bu qədər deyil. Aha, sandıq var. Görməmişim, sandıq var. Buradakı sandığa baxaq. Yenə 23 dənə kömürü götürək. 64 dənə kömürümüz var. Ruh məşaləmiz var. Zırtdır bu, heç. Ametisti götürək. Şamda bir də böyük gizlilik. Bu diski götürək lazım deyil bizə. Çox envanterimiz doludur hal-hazırda. Boş olanları atmalıyam. İndi baxın, burada götürdük də, həll elədik. Düzdür. Mən yavaşdan aşağıya düşüm. Çünki yenə canım azalar. Aha. Hər sandığı, hər tərəfi də didik-didik axtarmalıyam. Deməli, bu getdiyim yuxarı... Baxın, buralarda... Aha, dəmir. Qazmamı götürüm. Ayda, bir dənə dəmir var, onu da itirdim. Yox. Baxaq görək, buralarda nələr var. Bu nərdivandan yuxarı çıxaq. Bura main shiftdir. Baxaq, burada nələr var. Buranın yuxarısı. Hə, buradan çıxmalıyam. Və buradan çıxım yuxarıya. Bu tərəfdə sandıq yoxdur. Deməli, çıxın buradan. Buraları yox. Bizdə məşalə var da, hə. Elə bil ki, qoy meşə kütüyünü qoyun bura. Qoya bilmirəm. Niyə? Hə, bura qoymaq olur. Dayan bir dəqiqə. Aha. Çətin də olsa qoydum. Burada qızıl var. Yeməklər də doludur burada. Biraz da ətrafı da gəlişdirim. Görün nələr var. Bu hissəyə gedeyim, çünki bura aydınlıqdır. Bunu gətirim qoyum bura. Çalışma masası. Buradan nə edə bilərəm mən? Məşalə. Məşalə üçün çubuq lazımdır bizə. Çubuqları bayaq qoymuşdum yerə. Məşalə. Ay, sağ ol. İndi bunları da qıraq. Bax, görək qabaqlarda nələr olur. Mən biraz da canımı doldurmaq üçün yemək yiyeyim, dostlar. O biraz gedək o birisi main shiftdə. Doldur. Düşməyim buradan. Baxaq, burada nələr var. Burada iplər var. Burada, hə, tor var. Bunları qıraq. Aha, yol ucu ayrılır. Bunu bura qoyaq. Burada nə var? Heç eləhi bu, heç nə yoxdur. Yox, burada heç nə yoxdur. Bir dənə də məşalə edeyim.
Bu səfər isə yolun o birisi tərəfinə gedək. Bax, nələr var. Burada düzü yol ayrılır. Oyda qorxudan canım da gəlməsəydi yaxşı olardı. Bir dənə bunu iksirə içim. Yenilənmə iksiri. Qorxutdum, riski çıxdı. Vay, elmas var burada. Bunu mən niyə belə? Yenilənmə iksiri onsuz da öz-özünə yeniləyir. Yaxşı ki, mən bunları tapdım, ürəyim üzüldü. Deməli dostlar, bugünlük videomuz bu qədər olsun. Buradakı sandığa baxaq. Tez ol. Çox da bir şey yoxdur. Bugünlük videomuz bu qədər olsun dostlar. Kanala like atmağı, abunə olmağı unutmayın. Gələn bölümlərdə görüşmək ümidilə dostlar. Sağ olun.